Ölkə başçısının tapşırığına əsasən əhalinin ərzaq məhsullarının təminatının yaxşılaşdırılması və əlverişli qiymətə almaq imkanının yaradılması məqsədilə Axstafada, Axstafa Agroparkda kənd təsərrüfatı məhsullarının satış yarmarkası keçirilib. Əsasən kənd təsərrüfatı məhsullarının üstünlük təşkil etdiyi yarmarkada fast food tipli xidmətlər də güzəşli şərtlərlə təklif olunub. Bugündən martın 21-nə qədər hər gün saat 9-dan 15-ədək əhalinin xidmətində olacaq yarmarkada məhsullar topdan satış qiymətindən 20%, bazar qiymətlərindən isə 30-40% ucuz təklif olunacaq. Novruz atributları ilə bəzədilmiş ərazidə alıcılar həm istirahət edəcək, həm də yerli kənd təsərrüfatı məhsulları, meyvə-tərəvəz, müxtəlif çərəzlər, ərzaq məhsulları, ət və süd məhsulları, bal və s. ala biləcəklər. Alıcılarda Axstafa Agroparkda təşkil olunan kənd təsərrüfatı məhsullarının satış yarmarkasından razıdırlar. Qiymətlər münasibdir, çox xoşumuza gəlir. Məsələn, ət, mal əti, başqa yerlərdə 10 manatdır, amma burada 8 manat. Bazardan fərqli olaraq burada keyfiyyətlidir, gözəldir. Çox sağ olsunlar ki, bunu təşkil edirlər. ...18 mart tarixindən isə yarmarka ilə paralel olaraq eyni zamanda Novruz əyləncələri də başlayacaq. Bizim Axstafa Agroparkın nəzdində olan nəqliyyat vasitələri bugündən etibarən, 9 mart tarixindən etibarən şəhər mərkəzində dayanıb və əhalinin ödənişsiz olaraq yarmarkanın keçirildiyi məkana gedib gəlişin həyata keçirilməsində ödənişsiz olaraq xidmət göstərir. Artıq nəqliyyat vasitələrimiz şəhərin mərkəzindədir. Yarmarkanın keçirilməsində məqsəd region əhalisinin bayram ərəfəsində kənd təsərrüfatı və ərzaq məhsullarına artan tələbatının tam ödənilməsi, istehlakçıların seçim imkanlarının artırılması, eyni zamanda məhsulların daha güzəşli qiymətlərlə təklif olunmasıdır. Elman Bakuvi, Əminə Rəhimova, Anar Sərbaz, ATV Xəbər.